Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Xalq artisti Mənsum İbrahimov oğlu İbrahim ile fotosunu paylaşıb. Axşam Nöqtaz haber verir ki, xanende evladının ad günü olduğunu bildirib. Sevimli oğlum İbrahim yeni yaşın mübarək deyə ifaçı paylaşımına yazıb. Qeyd edək ki, İbrahim bu il universitetə qəbul olub. Mənsum İbrahimov evladının ingilis dilində təhsil alacağını bildirib. Həmin fotonu sizlərə təqdim edirik. Buyurun, izləyin.